Bu dəfə mövzu baş və boyun ağrıları olacaq. Baş və boyun ağrılarının səbəbi nədir? Bu ağrılar hansı xəstəliklərin əlamətləri ola bilər? Onların müalicəsində müasir üsullar. Bütün bunlar haqqında Medikia klinikasından dəvətli həkimlər, həkim-terapevt Anar Məmmədov və manual-terapevt Pərviz Əmmanov danışacaqlar. Həftə içi 5 gün sağlam yaşamaq Xədicə Əsənan qızının təqdimatında saat 12:30-da İctimai kanalda. Belə qısaradan sonra bərabərliyimiz davam olunur, dəyərli izləyicilərimiz. Sağlam yaşamaqdasınız. Proqramımızın ikinci hissəsindəsiniz və baş ağrılarından, boyun ağrılarından əziyyət çəkirsinizsə, proqramımızı diqqətlə izləyin. Vaxtı çox uzatmadan dəyərli həkimlərimizi dəvət etmək istəyirəm. Medicare klinikasının mütəxəssisləri Anar Məmmədov terapevt, buyurun gəlin, və Pərviz Əmənov manual terapevt. Salam, xoş gəldiniz. Xoş gördük, salam. Buyurun, əyləşin. Xoş gəlmişsiniz hər ikinizdə. Təşəkkür edirəm. Xoş gördük. Bugün mövzumuz olduqca aktualdır, çox maraqlıdır. Və düşünürəm ki, hər birimiz mütəmadi olaraq baş ağrılarından da əziyyət çəkirik, boyun ağrılarından da əziyyət çəkirik. Ümumiyyətlə, bu baş ağrıların şiddətli olmasının başlıca səbəbi nə ilə bağlıdır? Təşəkkür edirəm. Baş ağrıları bildiyimiz kimi, sizin də qeyd etdiyiniz kimi, çox geniş yayılmış bir əlamətdir. Hər bir insanın ömründə ən azı bir və ya bir neçə dəfə baş ağrılarına şikayət edir. Yəni, baş ağrılarının səbəbləri çoxdur. Yəni, bunun hətta ədəbiyyatda qeyd olunur, 200-dən artıq səbəbləri vardır. Ən geniş yayılmış səbəbləri, baş ağrılarının ən çox yayılan formaları gərginlik baş ağrılarıdır. Bundan başqa miqren tipli baş ağrıları, boyun sinirlərinin gərilməsi və onların sıxılması nəticəsində yarana bilən baş ağrıları və digər, yəni infeksion iltihabı xəstəliklər burada səbəb ola bilər və digər səbəblər də baş ağrılarının yaradan səbəblərin sayəsində qeyd olunur. Hər halda baş ağrılarının tipləri də fərqlidir, deyilmi? Bəli, hər tipdə fərqlidir, eyni zamanda xəstəliklərə görə də fərqlidir. Deyək ki, miqren tip baş ağrıları tamam başqa gərginlik baş ağrıları, yəni əzələ gərilməsi nəticəsində yaranan baş ağrıları tamam fərqlidir. Başda baş verən törəmələr, əgər, misal üçün, deyək ki, şiş xəstəlikləri və ya digər əlamətlər nəticəsində olan baş ağrılarsa tamam bir fərqli və eyni zamanda yanaşı əlamətlərlə gedə bilər. Ümumiyyətlə, belə bir fikir var ki, şiddətli, uzun müddətli bu miqren tipli baş ağrıları ümumiyyətlə sağalmır. Bu nə qədər doğru bir fikirdir? İlk öncə tamaşaçılarımızı salamlayıram və nəzərinizə çatdırım ki, Anar doktor demişkən, ədəbiyyatda qeyd olunan 200-dən yuxarı baş ağrılarının simptomları var və səbəblər var. Acizə yoğun bağırsağın tıxaclanması belə baş ağrıları verir. Müxtəlif ətirlərin, qoxuların, müxtəlif formalarda insanlara xoş gəlməyən ətirlərin belə baş ağrısına səbəb olan bilən prinsipləri var. Ən çox bu dəqiqə gündəmdə olan səbəblərdən biri isə baş-boyun gərilmələrində və yaxud da onurğanın sıxılmalarında, protruziyalar olsun, yəni qabarmalarında istəyir, sürüşmələri olsun və yaxud da ki, eyni zamanda diffuz dəyişikliklərə getmək, deqnativ dəyişikliklərin özündə hal-hazırki vəziyyətdə insanların çoxsunun əziyyət çəkdiyi vaxt, bax bu zamandır. Bir neçə ildir Azərbaycanda biz rastlaşırıq bundan. Təqribən 20 il yaxındır işləyirik və görürük ki, insanlar nələrdən daha çox əziyyət çəkirlər. Mən istəyərdim danışam bugünkü gün boyunda olan problemlərdən doğan baş ağrıları, eyni zamanda miqren adı qoyurlar, miqren kimi səsləndirirlər və doğrudan da damarların içərdə sıxılmaları, eyni zamanda ateroskleroz xəstəliklərinin əmələ gətirilməsində və eyni zamanda yaddaşın pozulmasında, gözlərin zəif görməsində, qulaqların zəif eşitməsində və eyni zamanda kürək ağrılarına vuran fəqərənin özünün hər hansı bir yerində olan sinirlər sıxıntısından insanların hansı nahiyyəsində ağrıların baş verməsi və ya fəsadların baş verməsi ortalığa çıxır. Bugünkü mövzumuzda da insanların, tamaşaçılarımızın nəzərinə çatdırmaq istəyirəm ki, ən ilk öncə gözü yoxlatdırmamışdan və ya qulağı yoxlatdırmamışdan və ya hər hansı bir iynə dərman və ya fizioterapevtik tabletlər, dərmanlar qəbul etməmişdən ilk öncə boyunlarını müalicə elətdirsinlər və boyunlarını yoxlatdırsınlar. Çünki çox vaxtı qulunc deyilən, el arasında qulunc deyilən əzələ miyazit xəstəlikləri baş verir.
O deyir, evdə ovlatdırdım, bu deyir, nə masaj elətdirdim, deyilətdirdim. Amma görsünüz ki, effekt verilmir. Niyə? Çünki ona görə ki, 4-cü, 5-ci fəqərənin boyunda dizilərdə problem yaranması bəzən çiyin kürək nahiyələrində o ağırlıqları verir. Sanki yük gəzdirmişəm kimi belə ifadə verirlər. Ən doğru ifa ondan ibarətdir ki, boyunun MRT-si və ya hər hansı bir manual terapevtə müraciət eləməyi daha doğru düzgün olardı. Bu gün mənim ixtisasım manual terapevt, refleks terapevt, vertebroloq olduğum üçün mən istəyirəm ki, daha çox o yöndən baxım, öz prizmamdan baxım. Biz yoxlanışlardan görürük və yaxud da MRT-yə göndəririk və yaxud da ki, göndərməyəndə də əlimizlə bilirik ortaq prosesləri. Xəstəyə daha tez preparatlardan daha tez ilk öncə fəqərə sürüşmələrinin yerinə otuzdurulması və yaxud da ki, məsafənin 4-6 mm olma məsafəsində, hündürlükdə olmasının aşağı düşmə nəticəsində ətraf sinirlərin gərilib, ətraf əzrələri və yaxud da ki, hər hansı bir prosesin sıxılma prosesində ağrıların ortalığa gəlməsi insanları daha çox narahat edir. Bugün gündəmdədir, verilişlərimizdə göstərirlər kanallarımızda ki, filan mazı vursan düzələrsən, belə mazlardan istifadə edəsən düzələrsən və bunu istifadə edirlər. Amma effekt ala bilmirlər. Niyə? Çünki fəqərlər əgər yerinə əyləşmiş olsalar, heç bir problem qalmaz və profilaktik olaraq o mazlardan istifadə eləsinlər. Bunu ziyansız bir şeydir. Əslində, Pərviz doktor çox iddialıdır. Verilişimizin əvvəlində biz biraz söhbət etdikdə söylədi ki, baş ağrılarından o qədər iddialı fikirləri söylədi ki, özümə də maraqlı gəldi. Müəyyən prosedurlardan sonra bir dəfəli canımızı qurtara bilərik. Hətta bugün canlı-canlı müəyyən bir proseduru burada mənim üzərimdə keçirdəcək. Dəyərli izləyicilərimiz, diqqətli olun. Və artıq sonradan mən sizə efir vasitəsilə söyləyəcəm ki, həqiqətən də bir müddətdən sonra yəqin ki, baş ağrılarından həqiqətən də azad ola bildinmi, yoxsa yox. Çünki bir neçə dəqiqədən sonra. Bir neçə dəqiqədən sonra. Bax, çox maraqlıdır ki, hər gün mən bu tələbə xəstəliyinə demək olar ki, yoluxuram və indi siz baş ağrılarından danışırsınız, boyun, bel ağrılarından artıq onurğamda bir müəyyən bir ağrı hissləri yavaş-yavaş yaranmağa başladı. Tamamilə doğrudur. Artıq bizim rejissorumuzdur ki, biz Xədicəni artıq itiririk. Yox. Vüqar, dəyərli həkimlərin yanında, mən belə deyək də, əmin əllərdəyəm. Və bizim həkimlərimiz Medicare klinikasından təşrif buyurublar. Sabunçu qəsəbəsinin də yerləşir bu xəstəxana. 3 saylı şəhər xəstəxanasına yaxın məsafədə yerləşir, eləmi? Bugün 2 dəyərli həkimlərimiz bizimlə bərabərdir. Anar Məmmədov terapevt və manual terapevt Pərviz Əmənov. Biz bugün baş və boyun nahələrində yaranmış ağrılardan danışırıq. Başınız ağrıyırsa, bugünkü proqramımızı qaçırtmayın. Çünki bizim həkimlərimiz çox iddialıdırlar və söyləyirlər ki, düzgün diaqnoz qoyularsa və müdaxilə olunarsa, bir dəfəlik baş ağrılarından canımız qurtara bilər. Davam edək söhbətinizi. Tamamilə doğrudur. Yəni, baş ağrıları Pərviz doktorunda qeyd etdiyi kimi çox geniş səbəbləri var. Və bu səbəblərdə ən çox rast gəlinən, tamamilə doğrudur ki, burada boyun əzərlərinin və boyun sinirlərinin gərilməsi nəticəsində ağrıların baş və boyun nahiyəsinə iradəsiyasıdır və bu halda biz doğrudan da iddialıyıq, xüsusən də Pərviz doktor uzun müddətli bir təcrübəsinə əsasən və gördüyümüz nəticə ondan ibarətdir ki, bu əgər söhbət gedirsə bizim el arasında osteoxondroz və ya dediyi kimi qulunç xəstəliyi deyə müraciət edilədikdə, bunun aradan qaldırılması manual terapiya vasitəsindən çox rahat bir şəkildə həyata keçirilir. Təbii ki, buna uzun illərin təcrübəsi lazımdır və bu işi bacarıqlı bir insana, yəni sıradan birinə deyil, bacaran bir insana həvalə etmək lazımdır. Amma yəni, bu xəstəliklərin, baş-boyun xəstəliklərinin yayılmasına baxanda burada sadəcə deyək ki, gərilmə xəstəliyi deyil, yəni sizin qeyd etdiyiniz kimi yəni tələbə xəstəliyi adətən bu əzərlərin gərilməsi nəticəsində yaranan bir əlamətdir. Yəni, burada müxtəlif səbəblər çoxdur. Yəni, biz daha çox rast gəlindiyinə görə biz sinirlərin sıxılmasını və əzərlərin gərilməsini qeyd edirik. Amma səbəblər içərisində yəni, adi anemiyanın özü belə baş ağrıları verə bilir, hipertoniya baş ağrıları verə bilər, hipotoniya baş ağrıları verə bilər və digər yəni, yaxın orqanlarda olan iltihabı bir xəstəliklər özü baş ağrıları verə bilər. Qanda şəkərin səviyyəsinin dəyişməsi, tiroid vəzinin, yəni qalxan vəri vəzi xəstəlikləri belə baş ağrıları verə bilər və bunu diferensiyasiya etmək lazımdır və xəstələrə biz onu məsləhət görərdik ki, dəqiq müraciət eləsinlər və bu fəsadlaşmamış, bu baş ağrıları və boyun ağrıları fəsadlaşmamış doğru yerə, doğru ünvana müraciət eləsinlər.
və dəqiq düzgün müalicə alsınlar. Ümumiyyətlə, bunun yoxlanması necə həyata keçirilir? Tutaq ki, biraz öncə də qeyd etdiniz ki, ədəbiyyatda da yəni, kifayət qədər baş ağrıları tipləri müxtəlifdir, deyilmi? Bəli. Bir pasiyent gəlir, tutalım, sizə şikayət edir ki, həkim, mən mütəmmadə olaraq başım ağrıyır, gicgah nahiyəsində, arxa nahiyəsində boynuma verir, kürəyimə verir. Bəyək indi qeyd etdiyiniz kimi, diferensiyat diagnostikada, yəni xəstəliklərin diferensiyasiyasında, əgər baş ağrıları yanaşı gedən digər əlamətlərlə gedirsə, deyək ki, miqren xəstəliyi üçün xarakter xüsusiyyət ondan ibarətdir ki, baş ağrısından eyni zamanda xəstə işığa, səsə qarşı qıcıq hiss edilir. Və bu işığa, səsə qarşı qıcıq hiss edilirsə və bunun əsəblərini də qıcıqlanırsa, bu zaman burada daha çox miqren ağrılarından şübhələnmək lazımdır. Əgər baş ağrıları boyun nahiyəsində yayılırsa, yəni dediyiniz kimi arxadan ənsə nahiyəsindən başı təpə nahiyəsinə doğru inkişaf edirsə, siz dediyiniz kimi gicgahlara vurursa, bu zaman olan ağrılar daha çox gərginlik baş ağrılarıdır. Gərilmə baş ağrıları deyirlər. Yəni bu, yəni fərqli olması üçün bu baş ağrılarının nə ilə diferensiya? Əgər beyin daxili tumorlar və yaxud qansızmalar olarsa, bu zamanda kəskin baş ağrıları baş verir, insultlu xəstələrdə və s. Bu zaman baş verən baş ağrıları qusma ilə, ürək bulanma ilə müşahidə olunan baş ağrıları. Yəni, bunun həkim, təbii ki, təcrübəli bir həkim. Hər halda anamnezi dinlədikdən bəli, sonra. Yəni, müqayisə eləməlidir diferensiyasına görə və hər xəstəliyin özünə görə də təbii ki, müalicə metodu vardır. Diagnostikası nədən ibarətdir? Yəni, bugün qızıl standart nələr hesab olunur? Təbii ki, bugün xəstənin anamnezi toplandıqdan sonra və onu standart həkim müayinəsi, deyək ki, arterial təzyiqin ölçülməsidir. Xəstənin bizim, deyək ki, palpasiya ilə müayinə olunduqdan sonra həkim əgər baş ağrılarının daha dəqiq diagnostik olunması üçün Pərviz doktorunda qeyd etdiyi kimi ən diagnostik üsul, ən müasir üsul maqnit rezonans tomografiyasına göndərilməsidir ki, maqnit rezonans tomografiyası vasitəsilə, yəni bunun hansı obyektiv səbəbi olub-olmadığı daha dəqiq yoxlanılacaq. Amma hər halda bunu həkim özü müəyyən etməlidir, eləmi? Bəli. Çünki bizdə bəzən olur ki, pasiyentlər artıq hazır şəkildə gedib müəyyən müayinələrdən keçirlər. Bəli, bizim təəssüf ki, yəni bizim Azərbaycanda bu yayılmış bir metoddur ki, həkim xəstələr baş ağrıyır, deyək ki, davamlı şəkildə baş ağrı kəsici dərmanlar qəbul edilir və yaxud da ki... Etməmək mi lazımdır? Yox, əgər, bilirsiniz Xəzri xanım, əgər xəstəlik, deyək ki, mütəmadi baş vermirsə baş ağrıları, bu zaman qəbul edilmək olar. Yəni, bir dəfə başın ağrıysa, ağrı kəsici, iltəbələyə bir preparat o ağrını kəsəcək. Amma bu davamlı şəkildə baş verirsə və bu ağrılar uzun müddətlidir, xronikidirsə, bu zaman mütləq və mütləq həkimə müraciət etmək lazımdır. Yəni, bir yox, bir neçə dəfə olursa, bu zaman daha dərindən yoxlanılması məqsədə uyğundur. Biz bugün baş boyun nahiyəsində yaranmış ağrılardan danışıq, dəyərli izləyicilərimiz. Medicare klinikasının peşəkar həkimləri bugün bizimlə bərabərdir. Onlardan biri terapevt Anar Məmmədov, digəri isə manual terapevt Pərviz Əmənovdur. Pərviz doktor biraz öncə çox iddialı fikirləri sürdü. Düşünürəm ki, tam zamanı gəlib çatıb, çünki verilişimizin tam ortasındayıq. Bəli. Söylədi ki, Xədicə xanım, baş ağrılarına əziyyət çəkirsinizsə, mən müəyyən proseduraları bugün canlı-canlı sizin üzərinizə eləyəcəm və artıq bir dəfəlik baş ağrılarından canımız qurtara bilər, eləmi? Klinikanı nəzərinizə çatdırım ki, Sabunçu qəsəbəsinin yaxınlığında yerləşir. 3 saylı şəhər xəstəxanasının tam yanındadır. Sabunçu qəsəbəsində tamamilə doğrudur. Ekranda da yeri gəlmişkən əlaqə nömrələri görürsünüz. İstəyirsinizsə, biz başlayaq. Anam müəllim isə müəyyən özəllikləri vurgulamaq istəyirsinizsə, siz... Mən sadəcə olaraq sizi konsultasiya edirəm. Aha, mən ayağım qalxmalıyam. Ehtiyac yoxdur ayağa qalxmağa. Sadəcə olaraq sizdə bir neçə truqları yoxlayırıq. Və əgər cavabı versəniz... Bu, siz bəyat dediyiniz diagnostikanı sizdə olan, bax, mən sadəcə sizə bir əl basması edirəm. Buradakı boyundan gələn sinirlərə və siz bunun ağrısını hiss edirsiniz. Bəli, eləyirəm. Və siz istəsəniz də ki, desəniz də ki, məndə ağrı yoxdur. Yox, bu simanızda artıq özün bir uzaqdır. Yəni, bu tərəfdə daha zəifdir, nəinki bu tərəfdə biraz da daha çoxdur. Onu demək istəyirəm ki, eyni zamanda mən ön nahiyyədən, boyun nahiyyəsində diqqətlə yanaşıram. Və xatırladım ki, sizin boyunuzda İkinci fəqərənin sürüşməsi var. Bax, buna görə sizin baş ağrınızı ağrıyır. Ona görə ki, beyin nahiyyəsində zəif qan getdiyi üçün bəs bu ağrılar sizdə özünü biruzə verir. Bir neçə fəqərə sürüşməsi var burada. Demək olar ki, dördüncü fəqərədən ta ikinci fəqəriyə qədər sizdə sürüşmə deyilən bir şey var. Biz onu eləməliyik. İndi sadəcə olaraq mən Anar doktor danışdığı müddətcə mən sizi istəyirəm sadəcə olaraq burada bir hərəkətlə
sizi müalicə edeyim və sonra biz qayda həmin o nahiyələrə bir də yoxlayaq. Görək sizdə o şeylər varmı? A, demək istəyirsiniz ki, bax bu əl toxunmaları ilə siz o sürüşmələri də yerinə qoyacaqsınız. Ay, nə gözəl. Burada heç bir əziyyət vermədən, iynə dərman istifadə etmədən sadəcə olaraq bəyəkçi ağrılar ki, sizin mimikanızda da var idi və mən onu hiss eləyidim. Sadəcə olaraq onu qayıdırıq, bir də təzədən yoxlayacağıq. Burada qeyd etmək lazımdır ki, yəni Pərviz doktorun qeyd etdiyi metod, yəni ona mütləq və mütləq manual terapevtin baxışı və daha dəqiq diaqnostikası vacibdir. Və bu xüsusilə də gərilmə tip baş ağrılarında və boyun osteoxondrozu deyilən, yəni osteoartroz və boyun sinirlərinin sıxılması hallarında daha çox effektivdir və öz nəticəsini yüksək səviyyədə göstərir. Və bizim klinikada bu metoddan biz artıq uğurla istifadə edirik və nəticə də çox gözəldir. İndi yaxın dəqiqələrdə siz bu nəticəni, effektivini Xəzə xanım özündən də soruşub öyrənə biləcəksiniz. Və eyni vaxtda mən qeyd etmək istəyirəm ki, baş boyun ağrılarının müalicəsində sadəcə manual terapiya deyil. Təbii ki, burada xəstəliyin səbəblərinə görə dərman preparatlarında müalicə eyni zamanda lazım gəldikdə, əgər burada neyrocərrahi müdaxilədən söhbət gedirsə, neyrocərrahi müalicə və digər müalicə metodlarda tətbiq oluna bilər. Və bu müalicə metodlarının hər birinin özünün öz effektivliyi vardır və müalicə metodlarına görə də ən çox istifadə olunan metodlardan biri dərman preparatlarından olan müalicə metodlarıdır. Və qeyd edilmək lazımdır ki, baş boyun ağrıları zamanı əgər xəstədə qeyd olunursa ki, bu xəstədə deyək ki, əgər hipertoniya xəstəliyi varsa və yaxud bu zaman təbii ki, onun hipertoniyasını müalicə etdikdən sonra baş ağrıları tədricən kəsilib gedəcəkdir. Və yaxud da xəstədə əgər anemiyası varsa və bunu biz laborator müayinələr nəticəsində görsək ki, xəstənin qan azlığı, anemiyası var, o zaman biz bunu anemiya əleyhinə müalicələrlə xəstənin yəni, ağrılarını aradan qaldıracaq və xəstə daha rahat olacaq. Əgər xəstədə iltihabi bir proses varsa, irinli iltihabi bir proses varsa, təbii ki, bu zaman irinli iltihabi proses üçün xüsusi müalicə tələb olunan, yəni metodlardan, bəyək qeyd etdiyim kimi lazım gəldikdə, cərrahi metodlardan da istifadə edəcək. Bizim klinikamızda, Medicare klinikasında, Xəzə xanım da qeyd etdiyi kimi Sabunçu qəsəbəsində yerləşir. Klinikamızda çox yüksək səviyyəli mütəxəssislərdən ibarət bir komanda formalaşmışdır və istənilən xəstəliyin müalicəsi üçün və diaqnostikası üçün Medicare klinikasına müraciət edə bilərsiniz və biz sizin xidmətinizdə durmaqdan həmişə şərəf duyardıq. Biz sadəcə olaraq qayıdırıq xəstəmizin, pasiyentimizin üzərinə və həmin oturuqları bir də yoxlayırıq. Həmin o nahiyələr ki, mən basmalarla ağrılar verirdi, bilmirəm indi özü desin. Mən yəni, yəni basmalarım daha dolğun, əlimi yaxından çəkə bilərsiniz, nə dərəcədə bərk basıram, yəni onu da göstərə bilərsiniz. Və bəs qədər, yəni kifayət qədər bir xanımı basmaq bu cürə, yəni çiyinin bu kifayət edir ki, ağrılar. Amma üzündən də, mimikasından da görsənir ki, o ağrılar var, yoxsa yoxdur. Doğrudur, yoxdur, yoxdur. Eyni zamanda qollarda bir balaca düşüklük deyə çıxırlar olur, xırda çıxırlar olur. Onların bütün, ətraf bütün kusurları bugün səsləndirdiniz, doktor. Yəni, hal-hazır ki, vəziyyətdə sizin o proses, bax... Bitti mi? Yox, indi məsələ burasındadır ki, sizin, mən ondan öncə mən çox yoxlanışlar eləmədim ki, yəni efir olduğu üçün, amma lazım idi ki, başı, məsələn, boynu vırırsınız çiyin nahiyyəsinə. Əgər tam oturursa, rahatdırsa, onda sizdə problem qalmır. Əgər tam oturmursa, hansı nahiyyəsə darta bilirsə, deməli, bir tərəfli sürüşmələr əmələ gəlir. Ona görə də biz öz çıxışımızda demək istəyirik ki, evdə özləri də yoxlaya bilərlər. Əgər bir tərəfə tamamilə gedir və bir tərəfə tamamilə gedir, heç bir dartıncı, çəkməzad yoxdur. Əgər bu hərəkətlər yoxdurlarsa, deməli, başqa bir səbəblər çıxa bilər ortalığa. Yəni, ortalığa basılmalarla və ya deformasiyaya uğramaqla və ya osteoxondroz kimi deyilən bir proseslərlə. Onların da müalicəsi var, o da çox bəsit bir şeydir. Sadəcə olaraq, indiki sürüşmələr, yəni ətrafa sürüşmələrinin prosesi ondan ibarətdir ki, boynu evdə yoxlasınlar bu şəkildə. Görsünlər ki, hansı tərəfə
çox gedir, digər tərəfə isə az gedir. Aha. Bu onu göstərir ki, artıq o yan tərəfə sürüşmədir və o çox bəsit bir şey, amma miqrin xəstəliyinə qədər gətirib çıxarda bilər. Amma yerinə salma ehtimalıdır. Bəli, da çox bəsit. Ay, nə gözəl, amma dediyim bəli, bir yani, ki, biraz yüngülləşmə. Hədəcə, mən sizə çox şey eləyə bilmədim, çünki burada yarın amma bu, mikrofon zədə, o hamısı bir-birinə. Bir şey də nəzərinizə çatdırım ki, bu bir hərəkət var idi ki, başı sabit saxladıqdan sonra belə, həmən sağa və yaxud ki, sola belə deyək də, çevirdikdə müəyyən səslər, onu qətiyyən siz evdə eləməyin. Evdə eləməyin. Çünki bəzi insanlar var, doğrudur. Ki, efirdə göstərilsin, çünki evdə bilmədən bir nəfər mənim pasiyentim mən üzərində eləmişdim və gedib Gürcüstana, orada bir nəfərin üzərində, öz qohumunun üzərində eləmişdi və böyük bir fəsada baş verdi. Sonra onu təzədən gətirirlər mənim yanıma bura ki, mənim əlimdən fəsad çıxıb, qızın boynu elə də qalıb, dönmür. Akazvəcə orada o, belə deyim sizə, Atlas və Atlantda çevrilmə olmuşdu, minmişdi bir-birinin üstündən, çünki risk eləmişdi, bir formada eləmişdi. Və çox böyük fəsadla biz onu, yəni təzədən qaytardıq, amma biz onu xilas elədik. Nəinki xəstəni, biz o adamı da xilas elədik ki, yəni bu özü ondan qabaq ölmüşdü ki, mənim əlimdən fəsad verdi. Mənim özümə də çox maraqlı gəldi, mütləq gəlib sizin klinikanıza baş çəkəcəm. İnşallah bizim bir dəfə dəyərli, baş çəkim, başqa problemlər də var. Hə? Yaxşı ki, onları səsləndirmədiniz. Bizim dəyərli həkimlərimiz Medicare klinikasından təşrif buyurublar. Sabunçu qəsəbəsində 3 saylı şəhər xəstəxanasının yanında yerləşir. Hətta iş rejimində sizə görüntülədik. Yeri gəlmiş ki, bu pasiyentdə nə problem var idi? O pasiyentin özündə bizə müraciət eləmişdi. Deməli, döş qəfəsində bir dənə 4 mm belə deyək, qırıcası var idi. Eyni zamanda döş qəfəs nəfəs aldıqda çox böyük çətinliklər çəkildi. Eyni zamanda aşağı nahiyəsində belin L4-L5-ci fəqərəsində smişeniya var, sürüşməsi var idi. Və ikinci prosesində isə onurğasında əyrilik var idi. Yəni, birinci dərəcəli əyriliklə uzun müddət müalicələr alırdı, fizioterapiyalar alırdılar və nəticəni görə bilmirdi. Və sonda müraciət elədi mənə ki, belə bir halla rastlaşmışam, amma heç kimə inanmıram. Yəni, uzun müddət ilə müalicə alamam, effekt yoxdur. Və mən onda aşkar edim ki, sizdə skarlioz olduğu üçün siz müalicə alsanız effekt almayacaqsınız. Ona görə ki, fizioterapiyalar, dərmanlar o onurğa ki, yerində deyil və yaxud da bir tərəfli sıxılma verirsə, bir tərəfə əyilmə varsa, çünki yuxarıdan gəldikdə istər-istəməz aşağıda bir deformasiya uğrayır. O sürüşmə bir tərəfli siniri sıxdığı üçün siz bir tərəfli sinirdən qurtara bilmirsiniz. Amma digərlərin eləyə bilərsiniz, məsələn, müalicəsini. Sonra 2 gün, deməli, biz onun üzərində bir seans işlədik, yəni bir saatın üzərində. Bəs onu bizə çəkiliş apardılar. Bir saatin üzərində biz ona nəticəni verdik və göstərdik ki, əyrisini də düzəltdik. Ondan sonra o deformasiya uğramış olmalıdır. Və sevinə-sevinə də xəstə özü orada çıxış eləmişdi və təşəkkürlə bilmişdi bizə. Ondan sonra da hər şey gözəl. Anar doktor, daha hansı şikayətli olan insanlar sizlərə müraciət edə bilər? Yəni, bayaq qeyd etdiyimiz kimi bizim klinikamızda yəni, istənilən sahə üzrə, yəni biz əhalinin xidmətində göstəririk, yəni tibbi xidmət göstəririk. Sadəcə ağrı simptomla deyil, təbii ki, burada həm kardioloji xidmət göstəririk, yəni ürək-damar xəstəliklərindən əlaqədar olaraq, mədə-bağırsaq xəstəliklərindən əlaqədar olaraq, endokrin xəstəliklərindən əlaqədar olaraq, eyni zamanda pediatrik xəstəliklər və s. yəni istənilən xəstəliklərdən bizə müraciət edə bilərlər. Təbii ki, yəni bu müalicə kompleks şəkildə aparılmalıdır. Yəni, xəstəliklərin müalicəsində sadəcə bir metoddan deyil, bir neçə metoddan, yəni Pərviz doktorun da bayaq qeyd etdiyi kimi, yəni həm burada fizioterapiya, həm dərman müalicəsi, həm yeri gəlsə manual müalicə və s. Yəni, sırf xəstənin və yəni, xəstəliyin dərəcəsinə görə biz onun müalicə metodları tətbiq edirik. Gözəl, mükəmməl. Biz bugün baş ağrıları və boyun nahiyəsində yaranmış ağrılardan danışırıq. Pərviz doktor biraz öncə müəyyən bir prosedurlar apardı üzərimdə, amma həqiqətən də bir yüngüllük hissi yaşandı məndə. Az bir rahatdı, saniyə. Bir neçə saniyə üzərində yəni, sinir bu... bıraxdıqda sizdə artıq refleks bıraxır. Əsəblər sakitləşir,
çiyindən yüklər götürülür, qollarda sakitliyə əmələ gəlir. Onurğada amma müəyyən ağrılar qalır, amma o yəqin artıq başqa... Onurğa aşağılardadır. O aşağıdakı problemlər aşağı aiddir. Və oradan döş qəfəsindən olan aşağılar. Yəni, boyun nahiyyəsində olan, mən sizə deyim ki, çiyin nahiyyələr və əllərdə üyüşmələr, keymələr, bəzən görsən deyir, çayniki götürə bilmirəm, bəzi adam deyir, pulti götürə bilmirəm istifadə eləmək üçün, əlimdən düşür. Yaşlı insanlarda biraz da qabarmış formada olurlar. Hissiyyət pozunluq ola bilər. Yatanda görürsünüz ki, məsələn, boyun düz qalmadıqda, məsələn, görürsünüz, yuxudan durub, yerində oturub yatan görmüşəm məsələn. Doğrudur. Ki, o keyyən dururlar, deyirəm, niyə belirsiniz? Deyir ki, boynum belə qalanda birazdan sonra keyi açılır. Yatdığım sürəcə o deformasiyayı uğruyur, bəs onda o sinirlər keyir və əllərdə də üyüşmələr və keymələr əmələ gəlir. Bugün Medicare klinikasının mütəxəssisləri bizimlə bərabər idi. Anar Məmmədov terapevt və manual terapevt Pərviz Əmənov idi. Sabunçu qəsəbəsində yerləşir bu klinika. 3 saylı şəhər xəstəxanasının yanında biz bugün baş və boyun nahiyyəsində yaranmış ağrılardan danışdıq. Əgər bu kimi şikayətləriniz varsa, ekranda da görürsünüz. Həm əlaqə nömrələrini, ünvanlarını buyurub yaxınlaşa bilərsiniz. Biz həftənin birinci günü nələrdən danışacaq və proqramımızın mövzusu nədən ibarət olacaq? Gəlin bərabər anonslarımızı izləyək. Glaukoma xəstəliyi, o daha çox kimlərdə əmələ gəlir? Xəstəliyin müasir diaqnostikası və müalicə üsulları. Bütün bunlar haqqında AMT Göz Klinikasından dəvətli həkim-oftalmoloq Ülkər Qədirova danışacaq. AMT Göz Klinikasının təşkilatı dəstəyi ilə həftə içi 5 gün sağlam yaşamaq Xədicə Sənan qızının təqdimatında saat 12:30-da İctimai kanalda. Belə, dəyərli izləyicilərimiz, anonsumuzu da izlədik. Gözlə bağlı şikayətləriniz varsa, birinci gün bizi qaçırmayın. Bugün cümə günü oldu, yəni bu həftəyə yekun proqramımız oldu. Sonda Estetik Gözəllik Mərkəzinə təşəkkürlərimi bildirirəm. Sizə təşəkkürlərim olacaq bizi izlədiyiniz üçün. Sizə can sağlığı arzulayıram. Çox sağ olun ki, gəldiniz. Sağ olun. Və öz dəyərli heyətimə çox sağ olun ki, varsınız. Siz olmasanız mən də olmaram. Özünüzə yaxşı baxın. Həftə sonlarında öz-özündən müğayət olun. Yediklərinizə, içdiklərinizə diqqət yetirin. Belə görüşərik qismət olarsa. Sağ olun.